Novruz bayramı günündə rayon mərkəzindən 2 kilometr aralıda yerləşən qədim Pirəbədil kəndinə təbii qaz verildi. Vaxtilə 4 il əvvəl bu kənddə qaz olmaması barədə video material hazırlayan əməkdaşımız Aytəkin Alxaslı bu dəfə Pirəbədillilərin qaz sevincinə şərik olmaq üçün bu kəndə yollanıb. Bilmək istədiyim işləri yerlərdə siz icra edirsiniz. Şabranın qədim yaşayış məntəqələrindən olan Pirəbədil kəndində həmişə yanılacaq sarıdan körlük çəkən sakinlərin bu ilki Novruz bayramında sevinci yerə göyə sığmır. Gecə gündüz soba yandıran, od qiymətinə odun tapan sakinlər artıq mavi yanacaqdan istifadə edəcəklərinə görə iki qat bayram edir. Qaz olmamaqdan çox əziyyət çəkirik, əlbəttə ki, hər gün səhər-səhər dur kül götürür peşlərdən, odun gətirir, odun qalır. Qaz olsa yaxşı olar. Bunun üçün valla ürəyimiz ağrır, bizim məşələrimizin qırılması, təbiətimizin yox olması deməkdir. Bu qazın verilməsi məşələrin qırılmasının qarşısını alacaq. Əlbəttə bu biz üçün böyük bir şeydir. Kəndə qaz verilməsi ilə meşələrin qırılmasının qarşısının alınacağı açılışda edilən çıxışlarda da əsas məsələ oldu. Eyni fikirləri rayonun icra başçısı Novruz Novruzov bizə müsahibəsində də vurguladı. Təbii halda nə qaz olmayanda, amma bu cəmaat nə isə qızınmalıdır, ocaqlar nə isə yanmalıdır, çörək nə isə bişməlidir. Ona görə də qaz olmayanda od ocaq da meşə iləndir, təndir də meşə iləndir. Və axıracan qadağa da qoymaq olmur. Bu mənədə, mənə biləyəm ki, yanacağın bura verilməsi ilə meşələrin də canı qutardı. Bölgənin bütün rayonlarında qazlaşdırma prosesinin aparıldığını bildirən Xaçmaz Regional Qaz İdarəsinin rəisi 2015-ci ildə şimal rayonları üzrə ən azı 44 kəndin mavi yanacaqla tam təmin ediləcəyini bildirdi. Pirəbədil kənd sakinlərinin bugünkü sevincindən qazı olmayan digər kəndlilərə də arzulayırıq. Şərəfdir, doğrudan da elədir.